Ukrayna böhranının dünya ərzaq pazarına təsiri bir mənalı olaraq bütün ölkələrdə hiss olunur. Hətta okeanlardakı xırda ada dövlətləri belə bu təsirdən kənarda qalmayıb. Ukraynada sülh olmadan qlobal ərzaq böhranı və ərzaq problemi yalnız artmağa devam edəcək. Münaqişə devam etdiyi müddətdə yaxın aylarda ərzaq çatışmazlığı riski artacaq. Əlbəttə ki, ərzaq çatışmazlığının yeganə səbəbkarı Rusiya və Ukrayna arasındakı münaqişə deyil. Problemin kökləri daha dərindir və ölkələrə görə dəyişir. Kasıb ölkələrin başlıca problemi valyuta qıtlığıdır. Problemlə ilk növbədə Afrika ölkələri qarşılaşıb. Bu ölkələrin ikinci problemi isə iqlim dəyişikliyidir. Yeri gəlmişkən bu problemi indi Avropa ölkələri də ciddi şəkildə hiss edir. İtaliyada su qıtlığına görə zeytun və çəltik əkinləri məhv olur. Xarici ticarətdə zeytunun üstünlük təşkil etdiyi İspaniya və Yunanıstanda vəziyyət oxşardır. Digər tərəfdən meşə yanğınları zeytun təsərrüfatlarına ciddi ziyan vurub. Bu iki ölkədə məhsuldarlığın 30-80% azalacağı ehtimal olunur. Qiymətlərə gəlincə isə ekspertlər bir məsələdə həmrəydir. Təklif azadlığı üçün payızda dünyada zeytunun qiyməti 50% edək bahalaşacaq. Ukrayna münaqişəsi həm də başqa ölkələrdə fermerlərin xərclərini artırır. Rusiya, Ukrayna və Belarusdan gələn ucuz gübrə və humusun alternativi hələ ki tapılmayıb. Bu səbəbdən Avropada məhsuldarlıq da azalır. Vüqar Ələsgərov, Könül Məmmədova, İqtisadiyyat Xəbərləri.